Ət-Talaq Boşanma Suresi Mədinədə nazil olmuşdur. 12 ayədir. Bismillahirrahmanirrahim Bağışlayan və mehriban Allahın adıyla Ya eyyuhannəbi طَلَّقْتُمُ النِّسَاءَ فَطَلِّقُوهُنَّ لِعِدَّتِهِنَّ إِذَا طَلَّقْتُمُ النِّسَاءَ فَطَلِّقُوهُنَّ لِعِدَّتِهِنَّ وَأَحْصُوا الْعِدَّةَ وَاتَّقُوا اللَّهَ رَبَّكُمْ لَا تُخْرِجُوهُنَّ مِنْ بُيُوتِهِنَّ وَلَا يَخْرُجْنَ إِلَّا أَنْ يَأْتِينَ بِفَاحِشَةٍ مُبَيِّنَةٍ وَتِلْكَ حُدُودُ اللَّهِ وَمَنْ يَتَعَدَّ حُدُودَ اللَّهِ فَقَدْ ظَلَمَ نَفْسَهُ لَا تَدْرِي لَعَلَّ اللَّهَ يُحْدِثُ بَعْدَ ذَلِكَ أَمْرًا Ya Peyğəmbər! Qadınlara tələq vermək istədikdə, onlara iddə vaxtında tələq verin. Elə bir vaxta ki, iddəyə başlamaq mümkün olsun. Yəni, heyzdən paç olduqları və ərləri ilə cinsi əlaqədə olmadıqları vaxt və iddəni hesablayın və Rəbbiniz olan Allahdan qorxun. Açıq-aşkar, çirkin bir əməl etməyincə, İddə zamanı onları yaşadıkları evden çıkarmayın ve onlar da çıkmasınlar. Bunlar Allah'ın hüdudları ve serhedleridir. Kim Allah'ın hüdudlarından kenara çıksa, hakikaten özüne zulmetmiş olar. Sen ey kişi, ne bilirsen? Ve o kadın ne bilir? Olabilsin ki Allah ondan, O tələqdan sonra iki tərəf arasında sülh baxımından bir iş icad etsin. فَإِذَا بَلَغْنَ أَجَلَهُنَّ فَأَمْسِكُوهُنَّ بِمَعْرُوفٍ أَوْ فَارِقُوهُنَّ بِمَعْرُوفٍ فَأَمْسِكُوهُنَّ بِمَعْرُوفٍ مَعْرُوفٍ أَوْ فَارِقُوهُنَّ بِمَعْرُوفٍ وَأَشْهِدُوا ذَوَيْ عَدْلٍ مِّنكُمْ وَأَقِيمُوا الشَّهَادَةَ لِلَّهِ ذَلِكُمْ يُوعَظُ بِهِ مَنْ كَانَ يُؤْمِنُ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ وَمَنْ يَتَّقِ اللَّهَ يَجْعَلْ لَهُ مَخْرَجًا
Təlaq verilmiş qadınlar iddə müddətinin axırına yaxınlaşdıqda, ya onları evliliyə qayıtmaqla, yaxşılıqla, evlilik vəzifələrinə əməl etməklə saxlayın. Yaxud iddə qurtardıqdan sonra xoşluqla, mehriyyəni və vacib hüquqları ödəməklə onlardan ayrılın. Təlaq icra olunan zaman özünüzdən, möminlərdən olan iki adil kişini şahid tutun və siz, ey şahidlər, şəhadəti Allaha görə verin, saxtakarlıq etməyin. Bununla, bu əmrlərlə Allaha və axirət gününə iman gətirən şəxsə öyüd nəsihət verilir. Kim Allahdan qorxsa, Allah onun üçün çətinliklərdən çıxış yolu qoyar. وَيَرْزُقُهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ وَمَنْ يَتَوَكَّلْ عَلَى اللَّهِ فَهُوَ حَسْبُهُ إِنَّ اللَّهَ بَالِغُ أَمْرِهِ قَدْ جَعَلَ اللَّهُ لِكُلِّ شَيْءٍ Və ona güman etmədiyi bir yerdən ruzi verər. Kim Allaha təvəkkül etsə, o ona kifayət edər. Şübhəsiz, Allah öz əmrini çatdıran və iradəsini həyata keçirəndir. Həqiqətən Allah varlıq aləmində mahiyyət, kəmiyyət, keyfiyyət, varlıq əlamətləri, ömür müddəti baxımından hər bir şey üçün müəyyən bir ölçü qoymuşdur. وَأُولَاتُ الْأَحْمَالِ أَجَلُهُنَّ أَنْ يَضَعْنَ حَمْلَهُنَّ وَمَنْ يَتَّقِ اللَّهَ يَجْعَلْ لَهُ Heyzdən kəsilən qadınlarınızın, heyzdən kəsilmələrinin səbəbi, heyzdən kəsilmə yaşına çatdıqları üçün, yaxud da başqa bir səbəbdən olması barədə şək etsəniz, onların iddələri 3 aydır. Və həmçinin, yaşlarının tələbinə baxmayaraq, heyz görməyən qadınların da iddə müddəti 3 aydır. Hamilə qadınların iddə müddətləri, bari həmlini yerə qoyana kimidir. Kim Allahdan qorxsa, Allah onun işlərini asan edər. Zəlikə əmrullahi ənzələhu iləykum və mən yəttəqilləhə yükəf فِرْعَنْهُ سَيِّئَاتِهِ وَيُعْظِمْ لَهُ أَجْرًا Bu hökmlərin hamısı Allahın sizə nazil etdiyi hökmüdür. Kim Allahdan qorxsa, Allah onun günahlarını örtər və onun mükafatını böyük edər. أَسْكِنُوهُنَّ مِنْ حَيْثُ سَكَنْتُمْ مِنْ
وَإِن كُنَّ أُولَاتِ حَمْلٍ فَأَنْفِقُوا عَلَيْهِنَّ حَتَّى يَضَعْنَ حَمْلَهُنَّ فَإِنْ أَرْضَعْنَ لَكُمْ فَآتُوهُنَّ أُجُورَهُنَّ وَأْتَمِرُوا بَيْنَكُمْ بِمَعْرُوفٍ وَإِنْ تَعَاسَرْتُمْ فَسَتُرْضِعُ لَهُ أُخْرَى. Onları, təlaq verilmiş qadınları imkanınız daxilində öz yaşadığınız yerdə sakin edin. Yaşayışı onlar üçün sıxıntılı etmək və onları getməyə məcbur etmək üçün onlara məskən, xərc və s. cəhətdən zərər vurmayın. Əgər hamilə olsalar, bari həmli yerə qoyana qədər onların xərclərini verin və əgər sizin üçün uşağa süd versələr, ücrətlərini ödüyün və öz aranızda körpənin halı barəsində gözəl bir şəkildə məşvərət edərək və bir-birinizin sözünü dinləyib qəbul edərək keçinin. Əgər bir-birinizi çətinliyə salsanız, başqa bir qadın o körpüyə süd versin. Kişi uşaq üçün dayə tutmalıdır. لينفق ذو سعة من سعته ومن قدر عليه رزقه فلينفق مما Mal dövlət cəhətindən zəngin olan kimsə, zövcəsi və övladı üçün öz var dövlətinə görə xərcləsin və ruzusu az olan kimsə Allahın ona verdiyindən xərcləsin. Allah əsla imkan verdiyindən artıq bir şeyi heç kəsin üzərinə vəzifə qoymaz. Allah hər hansı çətinlikdən sonra tezliklə bir asanlıq yaradar. وَكَأَيِّن مِّن قَرْيَةٍ عَتَتْ عَنْ أَمْرِ رَبِّهَا وَرُسُلِهِ فَحَاسَبْنَاهَا حِسَابًا شَدِيدًا Neçə-neçə məmləkət əhli öz Rəbbinin və onun peyğəmbərlərinin əmrindən boyun qaçırtdı. Biz də onları çətin bir hesaba çəkdik. Olduqca pis bir əzabla əzab verdik. Fəzəqət və zələ əmrihə və kənə aqibətü əmrihə xüsra. Beləliklə onlar öz işlərinin pis aqibətini daddılar və işlərinin axırı ziyana uğramaq oldu. أعد الله لهم عذابا
شديدا فاتقوا الله يا أولي الألباب الذين آمنوا قد أنزل الله إليكم ذكرا الله onlar için ahirətdə şiddətli bir əzab hazırlamışdır. Belə isə, ey iman gətirən ağıl sahibləri, Allahdan qorxun. Şübhəsiz, Allah sizə bir öyüd nəsihət vasitəsi nazil etmişdir. Rəsulən yətlu aləykum وَمَنْ يُؤْمِنْ بِاللَّهِ وَيَعْمَلْ صَالِحًا يُدْخِلْهُ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ خَالِدِينَ فِيهَا قَدْ أَحْسَنَ اللّٰهُ لَهُ رِزْقًا Elə bir peyğəmbər göndərmişdir ki, iman gətirib yaxşı işlər görənləri, şirk, küfür və cəmiyyətdəki digər mənəvi pozğunluqların zülmətindən hidayət və tövhid nuruna tərəf çıxarmaq üçün Allahın aşkar və aydınlıq gətirən ayələrini sizə oxuyur. Və kim Allaha iman gətirsə və yaxşı işlər görsə, Allah onu evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə və bağlara daxil edər. Orada əbədi qalarlar. Həqiqətən Allah ruzini ona gözəl etmişdir. Allahu-l-ləzî xaləqə səbə səmâvətin və minəl-ərdi mislehünnə yətənəzzəlul-əmru beynəhünnə لِتَعْلَمُوا أَنَّ اللَّهَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٌ وَأَنَّ اللَّهَ قَدْ أَحَاطَ بِكُلِّ شَيْءٍ عِلْمًا Allah yeddi göyü və bir o qədər də yeri, 7 ədəd yer kürəsi, yaxud yerin 7 təbəqəsi və yaxud yer kürəsinin səthində 7 iqlim qurşağını yaradandır. Vacib başlanğıcın mütləq baş verəcək iradəsi, yaradılışın tərtibinə uyğun olaraq onların arasında mümkün olan ilk məxluqdan tutmuş, onun axırıncı mərtəbələrinə kimi tədriclə nazil olurdu. Beləliklə, hamısına varlıq libası geyindirdi və həqiqi hakimin əmri mələklərə onların arasında onların kamil nizamının tədbiri, intizamı barədə daim nazil olur ki, biləsiniz, Allah hər şeyə qadirdir və Allahın elmi hər şeyi əhatə etmişdir.